Həmişə bizim su problemimiz olub. Vaxtıyla ax suyu gəlib, mənbədən gəlib, birbaşa öz axınınla gəlib. İndi axlar quruyub hamısı. İçməli suya da həmişə möhtacıq. Həmişə. Suyumuz çoxdan. Gedə baxasınız, təmiz ağaçlarımıza kimi quruyub, heç nəyimiz yoxdur. 53 il mən bu kənddə yaşayıram. Problem bizim sudur. Su yoxdur. Kənd yerində yaşayırıq, hamımız bazaray mutluyuq. Haradasa 90-cı illərdə çəkilmiş xəttdir. Bax, bu xətt. Bax, bura qədər su gəlir yolla, gələndə məsələn. Bu yol boyu, ancaq yol boyu. Bax, bu küçə boyu, bura su gəlir. Ancaq o da həftədə bir dəfə su verilə saat yarım. Bir dəfə, iki dəfə uzaqması. İndi bax, bu xəttimiz hazırdır, xəttimiz hazırdır. Su mənbəyi olsa, su versələr, bəlkə indi bəlkə çox adama gələr də su müəyyən dərəcədə təmir olunur. Müxtəlif yerlərə şikayətlər olur. Məktub yazılıb. Bax, bütün hamı qol çəkib. Su təsərrüfat idarəsinə, sonra nazirliklərə. Hamısına yazılıb da, ancaq problemlər həll olunmamış qalır. Hər evə yazırsan, nəlim 18-ci ildə, 20-ci ildə baxılır, rəd biləcək, hələ də biləcək. Əsl bizim problemimiz, bax, bu dayı dərdin əli.